Sabahınız xeyir, hörmətli tamaşaçılar. Efirdə Azərbaycan saatının şənbə buraxılışı studiyada mən Seymur Əziz sizi salamlayıram. Bu dəfəki proqramımızda siz Azərbaycan saatının 1 yaşından İlham Əliyevin ailəsinin yeni biznes qalmaqallarından, eyni zamanda Azərbaycan İzqar bölgəsindəki insanların həyat tərzindən xəbər tutacaqsınız. Bu 1 saat ərzində bizdən ayrılmayın və həqiqətləri görün. Bütün bunları keçməmişdən qabaq isə xəbərlərə qısa bir nəzər salırıq. Bərdə notariat kontorunda maraqlı hadisə baş verib. Belə ki, 2011-ci ildə notariat kontorda ev alqı-satqısı olarkən Bərdə rayonu Rəsulrıza küçəsi ev 42-də yaşayan və sözgedən ünvanda daimi pasport qeydiyyatında olan ev sahibinin razılığı və imzası olmadan Bərdə rayonu notariat kontorunun müdürü Mərdan Həsənzadə evin satılma sənədlərini təsdiqləyib və nəticədə vətəndaş yaşadığı evindən məhrum edilib. Aprelin 3-də səhər saatlarında 200-dən çox amonçu Moskvanın Parkov bazarına hücum ediblər. Amonçular bazara 10 avtobusla gəliblər. Moskvada yaşayan həmyerlimiz Teymur Hüseynovun bildirdiyinə görə polislər bazarda çalışan azərbaycanlıları döyərək oradan qovublar. Hazırda bazar bağlıdır və heç kəs buraxılmır. Amonçular hadisə yerinə gedən Millətin Səsi qəzetinin 2 əməkdaşını saxlayıb. Onları naməlum istiqamətə aparıblar. Teymur Hüseynovun dediyinə görə hazırda bazarın rəhbərliyi yerli administrasiya ilə danışıqlar aparır. Hücumun səbəbləri bilinmir. Qeyd edək ki, adı gedən bazarda 5000-dən çox soydaşımız işləyir. Bakıda övladların ac qalmasına dözməyən ata özünü asıb. Dəhşətli ailə faciəsi Pişaq qəsəbəsi Safol küçəsində yerləşən evlərdən birində baş verib. Qəsəbə sakini 34 yaşlı Polad Aslarov özünün yaşadığı evdə öldürüb. Kasıblıqdan əziyyət çəkirdik. 2 uşağımız yarı ac, yarı tox dolanır. Polad uşaqları bu vəziyyətdə görüb dözə bilmirdi. Mühafizəçi işlərdi. Aldığı maaş dolanışığımıza bəs etmirdi. Axırda da özünü öldürdü, deyə mərhumun həyat yoldaşı hadisədən sonra istintaqa belə deyib. Polad Aslarov Bakıdakı mühafizə xidmətlərinin birində işlərmiş. Onun 2 az yaşlı uşağı qalıb. Ağsu rayon təhsil şöbəsində biabırçı vəziyyət yaranıb. Tahir Xasiyev Ağsu rayon təhsil şöbəsinə müdir təyin olunandan sonra rayon məktəblərində təhsilin səviyyəsi həddindən artıq aşağı düşüb. Şöbə müdürü bütün müəllimlərin demək olar ki, canını boğaza yığıb. Müəllimlərin Tahir Xasiyevin əlindən imdad diləməsinin səbəbinə gəlincə isə onlardan hər ay qeyri-qanuni pulların toplanmasıdır. Məlumatda bildirilir ki, şöbə müdürü şəhərdəki 5 və kəndlərdəki 78 məktəbə aylıq haqq qoyub. Tahir Xasiyev bütün məktəb direktorlarına əmr edib ki, onlar ay ərzində şöbə müdürünə 1000-2000 manat gətirməlidirlər. Ziya.az mənbənin bildirdiyinə görə məktəb direktorları həmin məbləği müəllimlərin aylıq maaşlarından tutmalı olurlar. Direktorlar hər ay müəllimlərin əmək haqlarından 10-20 manat civarında tutmaqla bu məbləğin bir hissəsini düzəldə bilirlər. Human Rights Watch Hüquq Müdafiə Təşkilatı Nida hərəkatı üzvlərinin həbsinə dair bəyanat yayıb. Qurum bildirir ki, Azərbaycan məhkəməsi gənc fəalları qanunsuz silah saxlama kimi əsaslı ittihamla həbs edir. Beləliklə, 10 mart aksiyasına görə saxlanan gənc fəalların sayı 7-yə çatıb. Nida idarə heyətinin saxlanan üzvləri sosial mediada hökuməti kəskin tənqid edən üzvlərdir. Görünür, hakimiyyət bu gənc etiraz qrupunu susturmağa çalışır. Həbslərin məqsədi açıq-aydın hökuməti tənqid edən digər gənc fəalları qorxutmaqdır. Bunu Human Rights Watch-un Avropa və Orta Asiya üzrə direktor müavini Rachel Demba deyir. Azərbaycan əksər ali məktəblərində Facebook üzvü olan tələbələrin siyahısı tutulmağa başlanıb. Azpolitika.info-ya daxil olan məlumata görə universitet rəhbərləri siyahını dəqiqləşdirdikcə tələbələrdən Facebookdakı profillərini bağlamağı tələb edirlər. Konkret olaraq, Bakı Biznes Universitetində tələbələrin qarşısına belə bir tələb qoyulub. Tələbələrdən birinin saytın əməkdaşına dediyi məlumata görə vəzifəli müəllimlər qəti xəbərdarlıq ediblər ki, sosial şəbəkələrdən uzaq dursunlar, əks halda universitetdən qovulacaqlar. Məlumata görə bu proses gizli şəkildə əksər universitetlərdə aparılır. Sosial şəbəkələrdəki kütləvi tələbələrin siyahısı tutulduqdan sonra onlara qarşı təzyiqlər başlanacaq. Xatırladaq ki, hakimiyyət bu il Azərbaycanda Facebook inqilabının həyata keçiriləcəyindən narahatdır. Əskər ölümlərinin son aksiyasından sonra bu narahatçılıq daha da güclənib və hakimiyyət cəbhəsində Facebooku bağlamaq çağırışları eşidilməyə başlayıb. Bu Bayram Səfərovdur. İlham Əliyev onu Dağlıq Qarabağda Azərbaycan icmasının rəhbəri təyin edib. Bizim Yol qəzetinin əməkdaşı ona bir sual verib. Dağlıq Qarabağın Azərbaycan icmasının rəhbəri kimi hərbi hissələrdəki müəmmalı əskər ölümləri sizi narahat edirmi? Bayram Səfərov sualı dəhşətli reaksiya ilə qarşılayıb. Bir dəqiqə söndür əlindəkini, mənim oğlum yerindəsən, bu təxribatçı sualdı verirsən. Yaraşar sənə, orduda əskər ölməsin, kim ölsün? Ordudur, hər şey ola bilər. Niyə yazmırsan ki, Azərbaycan ordusu Qarabağı azad edəcək? Bu təxribatçıların yeri deyil axı.
Gələrsən, mən sənə deyərəm, əskərlər niyə ölür? Xəbərləri dinlədik, hörmətli tamaşaçılar. İlham Əliyevin ailəsinin Virgin adalarında yeni biznes qalmaqalları ortaya çıxdı və dünya mətbuatı bu günlərdə bunu tartışmaqdadır. Türkiyənin, Avropanın mediası və məşhur qəzetləri bu məsələni gündəmə gətiriblər. Hətta bunu Qafqazın bombası da hesab edənlər var. Beləliklə biz bu mövzunu AXCB sədrinin müavini Gözəl Bayramla müzakirə edirik. Gözəl xanım, studiyamıza xoş gəlmişsiniz. Gözəl xanım, bu hadisə əslində ilk hadisə deyil və ümumiyyətlə Əliyevlər ailəsinin korrupsiya qalmaqalları Azərbaycanın dünyadakı imicinə ard-arda zərbə vurmaqda davam edir. Necə qiymətləndirirsiniz? Cəmiyyət buna necə təpki verməlidir? Ümumiyyətlə bu hadisə sizin üçün nə deməkdir? Prezident ailəsinin korrupsiya faktları ilə bağlı materiallar dünyanın beynəlxalq nüfuzlu nəşrlərində dəfələrlə olub və Azərbaycan cəmiyyəti bu faktlarla dəfələrlə tanış olub. Amma bu dəfəki faktlar bir daha sübut eləyir ki, Azərbaycanın çoxlu sayda sərvəti prezident ailəsinin əlində cəmləşib. Beynəlxalq Araşdırmacı Jurnalistlər Konsorsiumunun bu müxtəlif faktlara, sənədlərə istinad edərək araşdırdığı faktlar isə adamı dəhşətə gətirir. Məlum olur ki, prezidentin 19 yaşlı qızının və 23 yaşlı qızının, hansı ki 2008-ci ildə onlar Virgin adasında 3 şirkətə malik olublar. Həmin vaxtlar prezidentin qızı Arzunun 19 yaşı, o biri qızı Leylanın isə 23 yaşı olub. Yəni, Azərbaycanlı vətəndaşları sual verə bilərlər ki, nədən bu həmyaşıdlarından bu qədər fərqlənərək birdən-birə 19 yaşlı gənc bir Azərbaycan qızı və 23 yaşlı bir Azərbaycan qızının adına 3 şirkət təkcə Virgin adalarında qeydiyyatdan keçir. Bəlkə bunların bu qeyri-adi, fövqəladə bir istedadıyla bağlıdır. Yox, əslində bu onunla bağlıdır ki, Azərbaycana korrupsioner bir hakimiyyət idarə edir və bu hakimiyyətin başında da İlham Əliyev durur. Və İlham Əliyev ailəsinin çoxlu sayda sərvətə malik olması heç kəsə sir deyil. Və məlum olur ki, həmin şirkətləri Azərbaycanda böyük bir biznes strukturu olan Azərsun Holdingin rəhbərlərindən olan Həsən Gözəl idarə edir. Və belə çıxır ki, Azərbaycanda böyük biznes strukturu olan Azərsunun rəhbərlərindən olan Həsən Gözəl prezidentin qızları Arzu və Leyla Əliyevaların faktiki olaraq işçiləri olubdur. Və bu şirkətlər nə vaxt qeydiyyatdan keçib? Bu şirkətlər o vaxt qeydiyyatdan keçib ki, artıq 2008-ci ildə İlham Əliyev yenidən prezident səlahiyyətləri təsdiq olunmuşdur və bundan 2 ay sonra bu şirkətlər qeydiyyatdan keçir. Və bu şirkətlər harda qeydiyyatdan keçir? Bunları dolayısı yolla Singapurda bir şirkət vasitəsindən, Malayziyada bir şirkət araççılıq eləyir və Singapurda bir firma vasitəsindən bunu qeydiyyatdan keçirdirlər və belə güman eləyirlər ki, bundan heç kimin məlumatı olmaz. Amma konkret faktlara, sənədlərə istinad eləyərək həmin araşdırmacı qrup ortaya çıxardır ki, nəinki təkcə prezidentin qızlarının və vaxtilə 2003-cü ildə hələ prezident seçilməmişdən öncə İlham Əliyev və onun xanımının da həmin offshore şirkətləri olub və offshore şirkətlərdə də İlham Əliyev və xanımı aidiyyatı olaraq biri prezident kimi, digəri isə sərmayəçi kimi, sərmayədar kimi qeydiyyatdan keçiblər. Tamaşaçılarımız da bilsinlər, buna aydınlıq gətirək. Biz bəzən insanlarda belə bir yanlış təsəvvür var ki, bunlar yalnız neft pullarıdır, yəni oğurlanırlar. Əslində neft pullarını da uğurlamaq olmaz. Ümumiyyətlə, dövlət aparatının rəhbərliyi edən şəxslər uğurluq eləməməlidirlər. Dövlət özü bir nümunə olmalıdır vətəndaşa. Amma insanlarımız, yəni əyalətlərdə ilə Bakıda ağır həyat şəraiti keçirdirlər. Bəzən onların rayonlarda ümumiyyətlə çörəyi nisiyə alan insanlar var. Unu nisiyə alırlar. Yəni bütün borclar içərisindədirlər. Amma bütün bunların paralelində bu faktlar ortaya çıxdıqca məlum olur ki, Əliyevlərin mənimsədikləri milyardların ucu-bucağı yoxdur. Yəni sonsuz miqdarda bunlar bu sərvətləri tanıyırlar və bizim insanlarımız necə hiss eləməlidirlər? Bax, bunların əmlakları talanır, əllərindən çıxır. Yəni buna vətəndaşın münasibəti
necə olmalıdır? Seymur bəy, mən təsəvvür eləmirəm ki, başqa bir ölkədə bu prezident ailəsinin mənsub olduğu sərvətin milyonda birinə sahib olan bir ölkə başçısı hakimiyyətdə belə uzun müddət qala bilər. Yəni bu da ondan bağlıdır ki, Azərbaycan vətəndaşları belə çıxır ki, yəni belə faktlara susqunluq zamanında nümayiş elətdiriblər. Amma mən güman eləyirəm ki, Azərbaycan vətəndaşları bu faktlara susmamalıdırlar. Bu Azərbaycanın hamının olan sərvətdir, təkcə neft gəlirlərindən deyil. Nə qədər büdcə vəsaitləri bayaq qeyd elədiyimiz Azər Holding vasitəsindən böyük tikinti şirkətləri, təkcə Azərbaycanın bir çox o ərzaq məhsullarının o monopoliyasına alan Azərsun Holding, onların təkcə Bakı və Bakı ətrafında 4,5 milyard dollarlıq tikinti həyata keçirirlər. Və bunların da çoxu sifarişçisi Azərbaycan dövlətidir və büdcə vəsaitləri bura ötürülür. Təkcə 2,5 milyard büdcə vəsaiti Heydər Əliyev mərkəzinin, alov qüllələrinin və digərinə prezident administrasiyasına məxsus lüks villaların tikilməsinə sərf olunur. Bütün bunlar onu göstərir ki, Azərbaycan hakimiyyəti dünyada da bəyan olunan bu faktlardan heç bir ölçü götürmək istəmir. Əksinə günü-gündən sərvətini artıraraq Azərbaycanın qalan sərvətlərini də mənimsəmək istəyir. Amma Azərbaycan vətəndaşları bir vətəndaş olaraq buna öz təpkilərini verməlidirlər. Artıq bir buna dur deməlidirlər. Azərbaycanın sərvəti bir ailənin deyil, neft sərvətləri bir ailənin deyil. Yəni Azərbaycan vətəndaşları öz taleyinə sahib çıxıb, öz ölkəsinin sərvətinə sahib çıxmasa bunların nə gözü doymayacaq və bu faktlar da davam eləyəcək və bu faktların özü də birbaşa yəni cinayət faktlarıdır. Yəni buna susqunluqla qarşılamaq Azərbaycan vətəndaşına bir millət olaraq bizə yaraşmır. Gözəl xanım, çox sağ olun studiyamıza gəldiyinizə və bizimlə söhbətə görə. Hörmətli tamaşaçılar, Azərbaycan hakimiyyətinin, daha doğrusu hakim ailəsinin dünyada son günlər yayılmış qalmaqalı ilə bağlı, yəni biznes qalmaqalı ilə bağlı biz AXC sədrinin müavini Gözəl Bayramlı ilə söhbət elədik və proqramımızın bundan sonraki hissəsində biz anonslarda göstərdiyimiz kimi sizi ən mühüm xəbərlərlə və hadisələrlə tanış edəcəyik. Qısa aradan sonra yenə birlikdəyik. Hörmətli tamaşaçılar, proqramımızın birinci hissəsində biz Əliyevlər ailəsinin Virgin adalarındakı biznes qalmaqalından danışdıq. İndi isə Azərbaycana dönürük və yenidən sizə ötən həftə Azərbaycanda nə baş verdi? Ötən həftə Nardaran qəsəbəsində insanlar yenidən etiraza qalxdılar. Sosial tələblərin yanında siyasi tələblər də vardı. Dini azadlığa məhdudlaşmasına qarşı Nardaran sakinləri etiraz edirdilər. Bunun ətrafında bir sıra siyasi mülahizələr olmasına baxmayaraq, bu etirazların bir səbəbi var. Təbii ki, hakimiyyətin, dövlət orqanlarının əsas işi də vətəndaşlarını dinləmək, onların problemlərini aydınlaşdırmaq və müsbət reaksiya verməkdir. Amma bunlar baş verdimi və yaxud da elə Nardaranda nə baş verir? Əməkdaşımız Nardarandakı etiraz aksiyasından, oradakı insanların əsas çıxışlarından və ümumiyyətlə bu problemlərin nədən qaynaqlandığından bizə məlumat verir. Beləliklə, Natiq Güləhmədoğlu Nardaranda. Siz bir daha onu başa düşün ki, bütün Azərbaycan ayağa qalxacaq. Bu məsələ, bu tutasız, bu şərləmələr, bu insanların zindanda əzab-əziyyətə verməklər, bunlar bir yana çıxmayacaq. Aprelin 1-də Bakının Nardaran qəsəbəsində miting keçirildi. Miting bir gün əvvəl həbs olunan ruhani alim Taleh Bağırzadənin həbsinə etiraz olaraq təşkil edilmişdi. Belə oyunlardan qurtarın. Çünki mən yaşlı adamda başqa cür yanaşarım məsələyə. Amma cavanlarımız ayağa qalxanda və necə ki, qalxırlar dalbadalda, bütün Azərbaycanda qalxacaqlar. Başa düşün, zaman keçib, daha əvvəlki dövr olmayacaq. Sizin o qeyri-qanuni hərəkətlərimiz, qeyri-insani hərəkətlərimiz yol tapıb gezməyəcək. Heç kəs bu ölkədə, bu məmləkətdə şahlıq iddiasında olmasın. Mübarizəyə davam edəcək, burada olacaq, İsmaili'də olacaq, Maşşaqada olacaq, başqa kəndlərdə olacaq, yayınlarda olacaq. Bu millət daha boyunduruq altına gezməyəcək. Taleh Bağırzadə təxminən 4 ay əvvəl həbsdən buraxılmışdı. Onun həbsinə səbəb ölkədə hicab qadağasına etiraz etməsi olmuşdu.
Azadlığa çıxdıqdan sonra o, Bakı kəndlərindəki məscidlərdə Azərbaycan hakimiyyətini tənqid edən xütbələr deyirdi və hər kəs bu çıxışlara görə onun həbs olunduğu qənaətindədir. Görürsən, bu günlərim bir dənə hansısa bir nazirə söykənib aləmi qatır bir-birinə. Nə gəldi danışır. Hara istədi gedir, kimi istədi öldürür, qanunsuzluq baş verir. Soruşanda niyə beləsən, deyir, mənim adamım filan kəsdir. Filan nazirdir, filan baş nazirdir və yaxud ölkənin başçısıdır. Biz əgər bu günlərin fironların qarşısında dayana bilmiriksə, zalimlərin qarşısında dayanmirsə, adam haqq hesabı deyil. Özümüzdə problem var. Quran bizə bunu öyrədir. Allah Teala bizi bu dünyada imtihan üçün yaradıb və bu zalimlərin qarşısında dayanmaq lazımdır. Vallahi o insan heç kimdən qorxmaz. Nə qədər torpaqlarımızı Azərbaycanda işğal ediblər, nə qədər burada, nə qədər yerləri alıblar, haram pullarla, xalqın puluyla. Hələ onların haqq hesabını hələ biz danışmırıq. Bu qədər xalqın torpağını əlindən almışsan, neftini yemisən, malını yemisən, haram pullarla sot hektarla torpaqları almışsan, oturursan rahat orada, sənə söz deyən yoxdur, gör nə qədər həddini aşmışsan, gəlib indi məscidin içinə hökmranlıq eləməzsən. Bu həddi aşmaq deyil, nədir? Bu yer Allahın yeridir. Məscidlər vəqf olunur Allah üçün. Məscid Allahın evidir. Hansısa boynu yoğunmuş məmur olsun, kim olur olsun, gəlib məscidin içinə hökm eləyənməz. Qorxurlar da. O yığdıqları torpaqlar ki var, mallar ki var, mülklər ki var, əllərindən çıxar. Bundan qorxursuz da deyil. Biz canımızı verəcəyik. Biz malımızı verəcəyik. Qorxmayacaq. Amma siz də qoymayacaq, rahat yaşayasınız. Artıq vaxt keçib. Bu qədər xalqa zülm eləyəsən, bu qədər cinayətləri eləyəsən, özü məsum aparasan. Erməni 20% torpaqlarımızı işğal edib, bir dərdimiz bu, bəziləri də gəlib öz məmləkətimizdə, vətənimizdə torpaqlarımızı işğal edirlər. Xalqın malını, mülkünü öz haqq hesablarına keçirirlər, hesablarına yatırırlar, pulunu, malını, qazını, neftini, hər bir şeyini alıb mənimsiyiblər. Hələ bunlar kifayətlənməyib, dindarların üstünə də gəlirlər. O şeytan ordusu, şeytanın adamı gör nə qədər cürət tapıb bizim üstümüzə gəlmək istəyir. Tarixin şahidisi də son 20-ci əsrdə nələr oldu, 21-ci əsrin əvvəllərində nə oldu? Qəzzafilər hara getdi, Səddam Hüseynlər hara getdi. Bunlar tariximizin zalim diktatorlarıydı da. Nardaran qəsəbəsinin İmam Hüseyn meydanında keçirilən mitinqə minədək adam qatılmışdı. Mitinqdə çıxış edənlər Azərbaycan hakimiyyətinin ölkə əhalisinə etdiyi zülmü tənqid etdilər. Çıxışlarda ölkədə hicab qadağasına və insanların şərlənərək həbsə atılmasına qarşı da sərt mövqe göstərildi. Orada qan çanağı yaradırsınız, burada qan çanağı yaradırsınız, burada məsələ edirsiniz. İmkan verin cemaat, istədiyi xalqı səs versin, qanunlar əsasında idarə olunsun. Bu məmləkət milyonlarla insanı, 50 milyonla, 100 milyonla insanı doyuzdura bilən yeraltı yerüstü sərvətləri var. Bəs nə təhər olur ki, bu millətin cemaatı az olur? Sən küçənin zinzibilli reklam eləməklə şəhidlər reklam edə də, bəs Qarabağ almırdın, nə oldu? Dedin 6 milyon, 7 milyon artırmışsan, geri çıxımsan Erməni 2 dəfə artırmışsan, nə olsun? Hani? Deməli o adamlar ki göstərirsən, onlar məni dökmək üçündür. Fəvvarələr meydanında, İmam Hüseyn meydanında, Azadlıq meydanında məni sürüzmək üçün, şəhid analarını sürüzmək üçün sənə bu işləri görənlərə doğrudan da ağır olsun. Bizə adam qabağa elədilər, dözdük. Hicaba ihanət elədilər, dözdük. Demək istədilər ki, biz sizi qanununuza da susamışıq. Amma bilsinlər, əgər qanun suyublar, buyursunlar. Bizim qanunumuz İmam Hüseynin qanunu kimi tökülməyə hazırdır. Yenə də bu rejim şərəfsiz rejimdir. Bunun dəlili də budur ki, 31 Martda Azərbaycanlıların soyqırımı günü Azərbaycanlıları həbs edənlər, Azərbaycanlıları sürgün edənlər, Azərbaycan xalqını, bacılarını, qızlarını vəhşicəsinə dünyadan aparanlar, zəll edənlər
ermənilər idi. Bugün də Azərbaycanın qeyrətli oğlunu tutmaqlıqla bunlar sübuta yetirdilər ki, bunlar ermənilərdən heç bir fərqi yoxdur. Tuturuq Azərbaycan hakimiyyətinə deyirik. Tez bir zamanlarda əgər Hacı Talihi həbsdən azad eləməsin, bunun çox bir ən pis vəziyyətini sizlərə biz sübuta yetirik. Nəinki ağlaşma qurmağa, biz bura ultimatum verməyə gəlmişik. Biz bura öz sözümüzü, öz mövqeyimizi Azərbaycan inanclıları adından öz mövqeyimizi ortaya qoymağa, sərgiləməyə gəlmişik ki, onu biləsiz ki, siz bugün Hacı Talihi həbs elədiniz. Və mütəal Allahdan istəyimiz odur ki, elə bugün öz səhvinizi başa düşüb azad eləyəsiniz. Ancaq belə bir həssas dönəmdə ən azından sizin üçün həssas olan bir dönəmdə bütün mütərəqqi ideyaların ziddinə olaraq 3-cü dəfə iqtidara gəlmək istədiyiniz seçki ilində, seçki öncəsi belə bir addımı atmağınız öz şərəfsizliyinizin heç bir əndazəyə sığmadığını nümayişkaranə şəkildə bütün dünyanın gözünə baxaraq göstərməyimiz sizə heç də başucalığı gətirməyəcək. Anası şəhid olan övladı ölümdən qorxmaz. Bunlar kimdən qorxudur bizi? Mitingin qətnaməsində hakimiyyətə düşünmək üçün bir həftə vaxt verildi. Bildirildi ki, Talih Bağırzadə azadlığa buraxılmasa, bu aksiyalar daha kütləvi formada davam edəcək. Hörmətli tamaşaçılar, düz bir il bundan qabaq Azərbaycan efir məkanında yeni bir proqram ortaya çıxdı. Bu, elə indi sizin tamaşa elədiyiniz Azərbaycan Saatı proqramı idi. Azərbaycan Saatı Azərbaycan cəmiyyətinin informasiya blokadasından çıxması üçün demək olar ki, bir neçə nəfərin fədakarlığı nəticəsində meydana gəldi və bu fədakarlıq nəhayətdə Azərbaycan insanının etimadını qazandı, Azərbaycan insanının diqqətini özünə cəlb eləyə bildi. Biz indi artıq nəinki Azərbaycanın bölgələrində, paytaxtında, hətta dünyanın bir neçə ağırlıq mərkəzlərində izlənirik və Azərbaycan həqiqətləri dünyaya Azərbaycan Saatı proqramı vasitəsilə çatdırılır. Bu, təkcə alternativ efir məkanı deyildi, həm də fikir müxtəlifinin, pluralizmin bir məkanı idi. Azərbaycan Saatında biz ən müxtəlif ictimai-siyasi qrupların nümayəndələrinə efir tanıdıq və onların fikirləri ilə cəmiyyəti tanış elədik. Söhbət Ziyalılar Forumundan, Müsavat Partiyasından, Xalq Cəbhəsi Partiyasından, Real İctimai Birliyindən, eyni zamanda ayrı-ayrı gənclər təşkilatlarının nümayəndələrindən, ziyalılardan, iqtisadçılardan, mütəxəssislərdən gedir. Bütün bu insanlar bizim efirimiz vasitəsilə Azərbaycan cəmiyyətinə alternativ ideyanı, fikri, mövqeyi çatdırdılar və Azərbaycanda ilk dəfə olaraq insanlar hakimiyyətin nəzarətində olan televiziyaların 24 saatlıq yayın siyasətindən fərqli olaraq həm də elə bir konsepsiya ilə tanış oldular ki, burada məhz həqiqətlər göstərilir, burada məhz həqiqətlər bir-biri ilə müqayisə olunur və insanlarımızın seçim imkanı, insanlarımızın düşüncəsinə təsir edə biləcək yeni məlumatlar bizim vasitəmizlə cəmiyyətə çatdırıldı. Azərbaycan Saatı həm də cəsarətinə görə başqa televiziya proqramlarından fərqləndi. Biz həqiqətin gözünün içinə dik baxdıq və həqiqəti insanlara çatdırmaqdan qorxmadıq. Bizi əngəlləmək istədilər, 2 dəfə Azərbaycan Saatı proqramını bağlamaq istədilər, amma bütün bunlar bir nəticə vermədi. Çünki Azərbaycan Saatı Azərbaycan xalqının iradəsi ilə meydana çıxmış bir proqram idi. Azərbaycan Saatı məhz bu sosial-ictimai tələbin nəticəsi idi. Biz bu tələbi nəzərə aldıq və sizin informasiya təminatınızı hələ də davam etdirməkdəyik. Əminik ki, bu proseslər Azərbaycanın demokratikləşməsi və firavanlığı ilə nəticələnəcək. Bütün bunların əsas ideya müəlliflərindən biri olan Qənimət Zahid isə bu bir il ərzindəki fəaliyyətimizi və bizə olan maneələri, bizim perspektivimizi necə dəyərləndirir? Bugün Azərbaycan Saatı televiziya proqramının bir yaşı tamam olur. Bu münasibətlə Azərbaycan Saatının bütün tamaşaçılarını təbrik edirəm. Doğrudur, etiraf etməliyəm ki, bu proqramın yaradılması və bu zamana qədər davam etdirilməsi böyük çətinliklər və əziyyətlər hesabına başa gəlib. Amma buna baxmayaraq, mən bunu fədakarlıq saymıram. Hesab etmirəm ki, bu xüsusi fədakarlıq tələb edən bir proyekt olub. Ən yaxşı halda Azərbaycan Saatı proqramının yaradılması çox gözəl və uğurlu nəticə ilə sonuclanan bir təşəbbüsüdür, bir vətəndaş təşəbbüsü. Güman edirəm ki, bu cür təşəbbüslərin sayı çox olmalıdır
bizim təsəvvür edə biləcəyimizdən daha çox olmalıdır. Nəyə görə? Ona görə ki, uzun illər ərzində təxminən 20 ilə yaxın bir müddətdir ki, Azərbaycandakı avtoritar rejim həm ölkə vətəndaşlarını, həm də bütövlükdə cəmiyyəti informasiyasızlıq vakuumunda saxlamaq və rahatca idarə etmək kimi çox yaramaz bir siyasət yürüdüb. Amma nəhayət bütün bunların bir sonu olmalıdır. Avtoritar rejimi yaradanlar, onun uzadılmasında, davam etməsində maraqlı olanlar çox yaxşı bilirlər ki, informasiyasız cəmiyyəti idarə etmək nə qədər asan və özləri üçün nə qədər rahatdır. Məhz informasiyasız cəmiyyətin yaradılması hesabına Azərbaycanda dipsiz korrupsiya hökm sürür. Azərbaycan sözün həqiqi mənasında məmur özbaşınalığının və quldur dövlət məmurçuluğunun inhisarı, istismarı və istilası altındadır. Təsadüfi deyil ki, Azərbaycanda belə bir söz var ki, ölkənin 20%-ni ermənilər, 80%-ni isə yerli məmurlar işğal ediblər, hansısa bir klan. Bu, məhz informasiyasızlığın və informasiyasızlıq nəticəsində köməksiz, kölə vəziyyətinə salınmış bir cəmiyyətin mövcudluğunun nəticəsində baş verib. Azərbaycan Saatı proqramı cəmiyyəti bu köməksiz durumdan çıxarmaq üçün göstərilmiş təşəbbüslərdən, atılmış addımlardan biridir. Hesab edirik ki, bu cür təşəbbüslərin sayı nə qədər çox olarsa, avtoritarizmin cəmiyyət üzərində baskısı bir o qədər azalar, insanlar öz haqlarını və hüquqlarının nədən ibarət olduğunu daha yaxşı bilərlər və insanlar onu əzən avtoritar rejimin, onları əzən korrupsiyanın, onları əzən hüquqsuzluğun nədən ibarət olduğunu daha aydın dərk edərlər və bundan çıxış yolunu daha aydın təsəvvür edə bilərlər. Azərbaycan 20 ildən çoxdur ki, bir klanın monopoliyası altında əzilməkdədir. Amma bundan bir çıxış yolu var. Həm də çox rahat bir çıxış yolu var. Bu vəziyyəti dəyişmək üçün vətəndaş təşəbbüslərinin sayı həddindən artıq çox olmalıdır. Əgər sizin bir təşəbbüsünüz alınmayacaqsa, qətiyyən ruhdan düşməyin və hesab etməyin ki, dünyanın axırıdır. Daha bir təşəbbüs edin, daha bir cəhd edin. Bütün sahələrdə, yalnız media sahəsində deyil, həm ictimai təşkilatlanma sahəsində, həm siyasi fikir istehsalı sahəsində, həm də ölkədə normal cəmiyyətin yaradılması üçün zəruri olan bütün digər sahələrdə davamlı və ardıcıl təşəbbüslər göstərilməlidir. Məhz bunun nəticəsində biz ölkəmizi məmur özbaşınalığından xilas edə, məhz bunun nəticəsində bir ölkəmizi məhz öz vətəndaşlarımızın daha rahat, daha sakit və daha komfortlu şəkildə yaşaya biləcəyi bir ölkəyə çevirə bilərik. Biz ölkəmizin kimlərinsə inhisarında olmasına göz yummalı deyilik. Bu ölkə heç kimin deyil, heç kimin atasından qalmayıb. Bu ölkə Azərbaycanlılara məxsusdur, Azərbaycan xalqına məxsusdur və onu gözəlləşdirmək üçün Azərbaycan vətəndaşlarının bütün qanuni təşəbbüslərinin ən geniş və ən rahat meydanı olmalıdır. Azərbaycan Saatı Azərbaycan vətəndaşlarının bu təşəbbüslərindən biridir. Buna görə də, məhz buna görə də Azərbaycan Saatı proqramı uğurlu bir proyektə çevrildi. Və hesab edirəm ki, bu proqramın yaradıcı heyəti buna bənzər təşəbbüslərin müəlliflərini bütün imkanları daxilində dəstəkləməyə hazırdılar və həmişə hazır olacaqlar. Diqqətinizə görə təşəkkür edirəm. Bir yaşımız münasibəti ilə Azərbaycan Saatını Azərbaycan ictimaiyyətinin nümayəndələri təbrik ediblər. Biz Azərbaycan Saatı olaraq bu təbriki qısa xülasələrlə sizin diqqətinizə çatdırırıq. Onun ardından isə Azərbaycanın regionlarından sadə insanların proqram haqqında, onun cəmiyyətə olan faydaları haqqında fikirləri ilə tanış olacaqsınız. Axşamınız xeyir, hörmətli tamaşaçılar. Azərbaycan Saatı proqramının növbəti buraxılışı efirdədir. Studiyada mən Qənimət Zahid. Hər vaxtınız xeyir. Efirdə Azərbaycan Saatının şəmə buraxılışı studiyada mən Seymur Həzib. Salam, axşamınız xeyir, hörmətli tamaşaçılar. Azərbaycan Saatının növbəti buraxılışı efirdədir. Studiyada mən Natiq Güləhmədoğlu. Xoş gördük əziz tamaşaçılar. Azərbaycan Saatı efirdədir. Studiyada mən Əbülfəz Qurbanlı sizləri salamlayıram. Salam, axşamınız xeyir, hörmətli tamaşaçılar. Azərbaycan Saatı proqramının bu sayını mən Ərtuğrul Əliyev təqdim edirəm.
Salam əziz dinləyicilər. Azərbaycan saatında mən Zümrüd Yağmur sizinləyəm. Bugündən etibarən Almaniyadan yayınlanan Kanal Avropada Azərbaycan Saatı adlı bir proqramın yayımına başlayırıq. Bizim hökumət müxtəlif vasitələri işə salaraq proqramı bağlamağa və yaxud bağlatdırmağa cəhd edəcək. Amma mən bir bəyanat verirəm. 10 dəfə belə bağlatdırsalar yenə cəhd edəcəm. Ən müxtəlif yerlərdə belə cəhd edəcəm. Mən bu cəhdləri davam etdirəcəm. Bir proqram müəllifi kimi, bir fikir, ideya müəllifi kimi. Ona görə də heç kim özünə əziyyət verib proqramı bağlatdırma haqqında fikirləşməsin. Nəyə görə Azərbaycan Saatı proqramı ləngidi, nəyə görə kanalı dəyişməyə məcbur oldu. Burada bir çox ünlü isimlərin adı keçə bilər. Eyni zamanda Azərbaycan hökumətinin yüksək sinirli məmurlarının bu məsələyə hansı qaydada müdaxilə etdikləri ilə bağlı məlumat verməyə hər halda yəqin ki, imkanımız çatacaq. Eyni zamanda bir ilginc fakt var ki, hətta Ermənistandan belə zəng olub, hədələyici zənglər baş verib. Sizin bu tamaşaçı kütləsində bir mesajınız proqramın uzun ömürlüyü ilə bağlı, yəni insanlarda biraz bizim qarşımızı sanki kəsdilər kimi bir fikir yarana bilərmi, yaransın mı? Bəzilərinin yazında deyilsə onu təkrar edirəm, amma güman edirəm əksəriyyətin xatirindədir. Birinci proqramda mən xüsusi olaraq qeyd etdim ki, kimsə bu proqramı qapatmağa nahaqdan cəhd etməsin. Əgər bir kanalda qapadırlarsa bir başqa yerdə davam edirəm və göründüyü kimi biz buna nail olduq. Yenə də əvvəlkinə bənzər cəhdlər olacaqsa biz bunu davam etmək üçün yenidən təşəbbüs göstərəcəyik. Elimdeki bu belge rahmetli Elçi Bey'in Ankara Hastanesi'ndeki ilk teşhisi. Mən evimdən bax belə çıxardılar. Села, я все сказала, объяснила. Машинам şöyle sen bir demiştin, niye bana bildin hepsi? Yok, ben de çünkü sonra verir de, sonra olar. Haniş olar, ondan sonra. Birce de yok karşıyla. Ben karşıyla söyledim, danışmıştım seninle. Niye? Ya bu siz kazanmışsınız. Hayır şöyle yapalım. Pato. Ben kazandım. Dedim karşı olur ki. Ben de anayım, hepimiz anayız. Benim başıma, balamın başına getirenleri, bütün oğlanların başına, bütün askerlerin başına getirebilirler. Xahiş edirəm. Benim sesime, feryadıma ses verin. Xahiş edirəm, sizden başka hiç ne istemiyorum. Ordum orada dönmesin. Eskerimiz ölmesin. Ordum orada dönmesin. Eskerimiz ölmesin. Ordum orada İcra başçısının evi bütünlüklə yanır, od vurulur. İndi görəcəyiniz kadrda polis zabiti Kürtcə əmr verir. Azərbaycanda dövlət dili Türkçə olmadığı halda polisin bu dildə komanda verməsinə neçə gündür Daxili İşlər Nazirliyindən heç bir aydınlıq gətirir. Şefaya yalnız istifa veriyorum. Şefaya yalnız istifa veriyorum. Şefaya yalnız istifa veriyorum. Şefaya yalnız istifa. Rejim çaştıcı. Əziz dostlar, dəyərli bacılarım və qardaşlarım, bir ildən artıqdır ki, Azərbaycan Saatı proqramı xidmətinizdədir. Xatırlayıram ki, bu proqram yeni başlayanda mən də xeyir-dua vermişdim bu proqrama. Arzularımı bildirmişdim ki, bu proqram Azərbaycandakı avtoritar rejim şəraitində, xalqın səsinin dinlənməsinə imkan verilməyən bir şəraitdə xalqın səsi olacaq və gerçəkləri sizə çatdıracaq. Bir il keçdi
və bu televizyon bu işləri yapdı, həll etdi və bu bir il ərzində televizyon böyük fədakarlıq göstərən dostlarımızın sayəsində çalışmalarını davam etdirdi. Azərbaycanın gerçəklərini sizə çatdırdı. Azərbaycanda Əliyev hakimiyyətinin yalanlarının qarşısında bir divar çəkdi və bu gerçəkləri yenə də sizə çatdırmağa çalışdı. Və mən bu münasibətlə həm bu televizyonu quranları təbrik etmək istəyirəm, onlara təşəkkürümü bildirirəm. Həm də sizi təbrik edirəm ki, Azərbaycanda belə bir proyekt, belə bir layihə gerçəkləşdi. Bu proses davam edəcək, çünki mübarizəmiz davam edir. Həqiqətlər söylənməlidir. Əliyev hakimiyyətinin yalanlarının qarşısında həqiqətlərin sizə çatdırılmalı həddən artıq önəmlidir. Ümid edirəm ki, televizyon bizim Azərbaycan proqramı bundan sonra da həqiqətləri sizə çatdıracaq. Azərbaycanda fəaliyyət göstərən gerçək müxalifət qüvvələrinin mövqeyini sizə çatdıracaq. Azərbaycanda fəaliyyət göstərən müstəqil təşkilatların, mütəxəssislərin, hüquqşünasların, iqtisadçıların fikirlərini, təkliflərini sizə çatdıracaq. Və inanıram ki, bu il Azərbaycanda çox ciddi demokratik dəyişikliklər olacaq, köklü dəyişikliklər olacaq. Və bu dəyişikliklər baş verərkən biz bu televizyon proqramında xatırlayacaq ki, bu işdə bizim Azərbaycan saatının da böyük rol oldu, böyük xidməti oldu. Düşünürəm ki, Azərbaycandakı adı özəl olan, amma əslində hakimiyyətin nəzarətində olan televiziya kanalları da bu televiziyadan bir nümunə götürməlidirlər. Və onlar da özlərində cəsarət tapıb, heç olmasa qismən həqiqətləri demək üçün, müxtəlif rəyləri, mövqələrin xalqa çatdırılması üçün özlərində cəsarət tapıb addımlar atmalıdırlar. Amma onlar bunu etməyəcəklərsə də biz bunu edəcəyik. Bu kanal, bu proqram bu bir ildə elə bil ki, təklikdə bu missiyanı davam elətdirdi və gərəksə, lazım olsa digər kanallarda olacaq. Bu proqramı da genişləndirəcəyik. Bu proqram həftədə 2 dəfə yox, 5 dəfə, 7 dəfə bəlkə də olacaq. Və çünki bu il Azərbaycan üçün həddən artıq önəmli ildir. Bu il Azərbaycanda prezident seçkisi ilidir. Və bu il bütün xalq bir əl-ələ verib ölkədə hakimiyyəti dəyişmək və xalqın iradəsi ilə yeni hakimiyyət formalaşdırmalıyıq. İnanıram ki, biz birlikdə səylərimizlə buna nail olacağıq. Əvvəla sizin hamınızı və əslində bütövlükdə Azərbaycan xalqını Azərbaycan saatının bir illiyi münasibəti ilə təbrik edirəm. Çox təəssüf ki, Azərbaycanda azad televiziya yoxdur. Azərbaycanda fəaliyyət göstərən televiziyaların hamısı, ya rəsmi televiziya, dövlət televiziyası olsun, ASTV kimi, ya güya ki, ictimai kanal olan İTV kimi, ya da özəl kanalların hamısı fərq etməz. Hökumət tərəfindən tam kontroldadır, senzura olunur, həqiqətlər bu kanallara buraxılmır, müxalif fikirlərə imkan yaradılmır, hökumətin tənqidinə heç bir imkan yaradılmır və ona görə də uzun müddət ki, Azərbaycan xalqı bir informasiya blokadasında fəaliyyət göstərirdi. Məhz bir il bundan qabaq Qənimət bəyin rəhbərliyi ilə bir qrup cəsur jurnalist bu blokadanı yardı, Azərbaycan saatını yaratmaqla Azərbaycanın bütün cuşələrinə həqiqətləri gətirdi. Azərbaycan saatının köməyi ilə Azərbaycan vətəndaşları, əzilən insanlar, məmurların özbaşınalığından, məmur övladlarının azğınlığından hiddətlənmiş insanlar, veteranlar, qazilər, sadə vətəndaşlar öz şikayətlərini bu televiziya vasitəsilə çatdırdılar ictimaiyyətə, bölüşdülər öz problemlərini. Azərbaycanın bütün əyalətlərinin səsi bu kanaldan eşidilməyə başladı. Azərbaycan müxalifəti nəhayət hökuməti bu kanal vasitəsilə açıq bir mənalı tənqid eləyə bildi. Azərbaycan xalqı gördü ki, bu hökumətin müxalifəti var və müxalifətin əsas mövqeyi, argumentləri nədən ibarətdir? Bu barədə xəbərdar oldu. Ölkənin vətəndaş cəmiyyəti son müddətdə mübarizəyə atılmış cəsur gəncliyi öz sözlərini bu kanalda dedilər. Çox təqdirəlayiq bir haldır ki, ötən bir il ərzində demək olar ki, sözü olan hər kəsə Azərbaycan saatı tribuna verdi. Azərbaycanda nəzarət olan televiziya kanallarına buraxılmayan həqiqətlər bu kanal vasitəsilə tirajlandı və Azərbaycan xalqı müəyyən mənada həm məlumatlandı, maarifləndi, özünə inamı artdı, həm də başa düşdü ki, o tək deyil. Ölkədə kifayət qədər güclü müxalifət, vətəndaş cəmiyyəti var. Ciddi bir gənclik ordusu gəlir. Hətta ölkənin əyalətlərində də çox ciddi bir etiraz enerjisi var.
Və bütün bunların hamısını bilmək Azərbaycan xalqını ruhlandırıb. Ona görə də Azərbaycan hakimiyyəti çox narahatdır. Var olun, belə də davam eləyin. Azərbaycan xalqı üçün çox böyük bir xidmət göstərirsiniz. Azərbaycan saatı verilişinin bir yaşı tamam olur. Bu bir illik fəaliyyəti dövründə çətin duruma baxmayaraq, bir çox çətinliklərə, həm maliyyə çətinliklərinə, həm resurs çətinliklərinə baxmayaraq Azərbaycan saatı artıq Azərbaycan cəmiyyətində, ölkədə söz sahibi olan, insanların düşündürdüyü problemləri, insanların ağrılarını dilə gətirə bilən bir verilişə, bir media qurumuna çevrilmişdir. Əsasən də bölgələrdə insanlar həftənin sonunu səbirsizliklə gözləyərək məhz bu verilişə baxmağı və burada səsləndirilən fikirlərlə Azərbaycanda olan problemlərə obyektiv baxışla tanış olmağa çalışırlar. İnsanlara belə bir kanalın, belə bir verilişin olmasına çox böyük ehtiyacı var idi. Və bu fədakar kollektivə bütün çətinliklərə baxmayaraq bu qədər böyük bir işin öhdəsindən gələ bildiklərinə görə bir tamaşaçı kimi, bir izləyici kimi mən də təşəkkür edirəm və gələcək fəaliyyətində uğurlar diləyirəm. Azərbaycan saatı verilişinin bir yaşının tamam olması açığı mənim özüm üçün də çox sevindirici haldır. Mən ona görə də bu önəmli bir hadisə kimi qəbul edirəm və kollektivi, orada zəhmət olan hər kəsi təbrik edirəm. Məhz bu verilişin ortaya çıxması ilə biz Azərbaycan hakimiyyətinin uzun illər efir məkanında hegemonluğunu, monopoliyasını qırmış olduq və insanlar bölgələrdən, Azərbaycanın hər yerindən həqiqəti eşitməyə başladı. Bu çox önəmli hadisədir və ona görə hara gediriksə bu verilişə bu veriliş haqqında sevgi eşidirik, bu verilişin izləyicilərini görürük. Çox önəmli bir işdir və onu davam etdirmək, böyütmək lazımdır. Günün gün olsun, bir yaşı yox, 100 yaşı olsun. Biz də bəyənirik verilişi, necə lazım da baxırıq oturma. İli tamam olma münasibətilə sizi təbrik edirəm. Sizin verilişləriniz çox populyar verilişlər yayınlanır, internetdə də izlənir, peyk antenalarla da izlənir, çox sevilir xalqın arasında. Şəxsən biz özümüz gündəlik olaraq sizin verilişləri çox yaxşı izləyirik. Ay Avitya, deyirəm ki 100 yaşasın, nə deyə bilərik ki? Başqa da heç nə çəkmək lazımdır. 1000 yaşasın, yaxşı verilişdir, gözəl verilişdir. O aparatçısında minnətdarım, xalqa yaxşı xidmət elədiklərinə görə. Sağ olsun, var olsun. Kimisi vaxtımızı səmərəli keçiririk. Yaşlı kişilər həmişə onu izləyirik, o verilişi. O veriliş çox yaxşı verilişdir. Mən arzu edirəm ki, o veriliş uzun müddət yaşasın. Çox yaxşı veriliş, dəyərli veriliş. Mən alqışlayıram ana veriliş. Bu veriliş Azərbaycanın gizli qalmış söhbətlərini və başqa işlərini üzə çıxardığı üçün çox maraqlı verilişdir. Hətta internet kanallarında da bu verilişi izləyirəm. Uşaqlar evdən zəng gelir. Heç bir gizli bir şey qalmır mənim fikrimcə. Bu verilişə gələcəkdə mən inşallah uğurlar diləyirəm. Uzun olsun, təzə proqramlar. Arzum budur ki, onun pərsəkəli çox olsun. Həmişə baxalım. İzləyicilərin arzulayardınız, yəni? İzləyicilərin onu arzulayıram ki, həmişə həmin proqrama baxsınlar, bunu xeyrini görsünlər. Mən bu verilişə uzun ömür arzulayıram. Mən baxıram, yəni pastiyanla. İndi evdəkilər də oturub baxırıq, biz də baxırıq, pastiyanla verilişə baxırıq. Bu verilişi nə arzulayıram, uzun ömür arzulayıram, zəhmət çəkirlər, əziyyət çəkirlər. Ancaq bunların işi düz xəbərdir. Yəni mən bunlar həmişə maraqlı xəbərlər, düz xəbərlər biz izləyirik. Bunlar da indi bir yaşı tamam olubdur, 100 verilişi deyil mi deyirsiniz? Bu mən arzulayıram ki 100 olsun, 1000 olsun. Yəni 1000 verilişlər olsun. Yəni çox sağ olun, çox sağ olun. İzləyicilərə sözünüz nə olar? İzləyicilərə sözüm odur ki, bunlar həmişə bu şey izləsinlər, Media TV-ni izləsinlər, kanala baxsınlar. Biz özümüz hamımız rayon cəmaatıyıq da. Yəni biz rayon cəmaatı xoşumuza gəlir ki, bizim bu problemlərimizi çəkirlər, göstərirlər cəmaata. Mən sizə çox sağ ol deyirəm, siz də ərizə çəkib gəlib bizim səsimizi eşitdirirsiniz insanlara. Bildiyiniz kimi son 20 ildə Azərbaycan xalqı, Azərbaycan mediasının efirinin üzünə həsrətdir. Yəni yeni musallat bir də azadlıq qəzetlərinin çıxmaq şərti ilə xalq heç bir telekanala və yaxud mediaya buraxırlar. Bu mənada Azərbaycan saatı mən hesab edirəm ki, Azərbaycanın son 20-də ilk milli
verilişi adlandırmaq olar. Ondan sonra ilk, necə deyirlər, milli proyektdir ki, ilk dəfədir ki, xalqın səsi efirlərdə eşidilir. Gün o gün olsun ki, Azərbaycan saatı, ölkəmizdə demokratik şərait qurulsun, avtoritar rejimi ləğv olunandan sonra Azərbaycan saatı TürkSatdan yox, öz peykimizdən yayımlansın. Təbrik edirəm, 1 yaşınız var, o gün olsun 10 yaşınızı qeyd edək. Azərbaycan saatı verilişinin 1 yaşı münasibətilə təbrik edirəm. Mən istəyirəm, bu veriliş uzun ömürlü olsun, daim olsun. Ona görə ki, şəxsən mənim yox, mənim kimi milyonların ürəyindən keçən, deyə bilmədiyi problemlərin hamısını üzə çıxardır və birbaşa hamıya təqdim edir. Mən istəyərdim ki, heç bir rəsmi qüvvələr, belə deyək, kimsə bu verilişə qadağa qoymasın, onun uzun ömürlüyün qarşısını almasın. Ona görə ki, biz azad vətəndə, ölkədə yaşayırıqsa, sözümüz də, hərəkətimiz də azad olmalıdır. Təbrik edirik. Azərbaycan saatı bugün Azərbaycanda ən baxımlı kanaldır. Demək olar ki, bütün evlərdə baxılır. Azərbaycan saatı Azərbaycana həqiqəti, Azərbaycanda olan bugünkü həqiqətləri çatdırır. Azərbaycana saatına hər bir kəs köməkli edilməlidir. Məsələn, öz köməklimizi mən bir Qarabağ əli kimi, Ağdam sakini kimi Mingəçevirdə məskunlaşıram. Bu günlərim Azərbaycan saatını Mingəçevir əhalisinə, Azərbaycan Media TV-yə baxmaq üçün belə vərəqələr də paylayırıq, ev paylamışıq. Yəni, əlimizdən gələni öz əsirgəmirik köməkliyimizə. Əhalinin hal-hazırda izlədiyi kanal bu dəqiqə həmin kanaldır. Başqa televiziyalara maraq qalmayıb əhalidə. Ona görə ki, başqa televiziyalarda adətən təkrarçılıqdır, eyni məlumatlardır, əhaliyə çatdırılan. Media TV-də haradasa düzgünlüyü, dürüst söhbətləri əhali eşidir. Ona görə də Media TV üçün bu dəqiqə əhalinin marağı çox böyükdür. Yarandığı gündən Azərbaycan saatı verilişi, xalqın verilişi olmağa bacarmışdır. Başda Qənimət bəy olmaqla bu verilişin yaradıcı heyətinə uğurlar arzulayırıq. Arzu edirik ki, bu Azərbaycan saatı verilişi Türkiyədən həftədə 2 dəfə deyil, Azərbaycan Pekindən yayılmasın və hər gün bu verilişə baxa bilək. Və 1 yaş münasibəti ilə bu yaradıcı heyəti ürəkdən təbrik edir. Azərbaycan saatı televiziya kanalının 1 yaş tamamlaması münasibəti ilə təbrik edirik. Azərbaycan saatı kanalı bizim xoşumuza gələn televiziya kanallardan biridir. Ona çox maraqla baxırıq. Arzu edərdik ki, Azərbaycan saatı gələcəkdə 2 saat yox, həftədə elə hər gün yayınlanan bir telekanala çevrilsin və Bakıdan yayınlansa daha yaxşı olar. Bütün xalq onu rahatlıqla baxa bilər və çox maraqlı verilişlər təşkil etməyi bizim ürəyimizcə olar. Yəqin ki, Türkiyə media kanalından yayımlanan Azərbaycan saatına baxırsınız da hamınız. Necədir, xoşunuza gəlirmi? Sizin o sözləriniz xoşumuza gəldi, çox dəyişmə. İndi bir söz deyim sizə, üzr istəyirəm. Bir neçə gündən sonra Azərbaycan saatının efirə çıxmağının 1 ili tamam olur. Bir sualla müraciət etmək istəyirdim sizə. Bu 1 ildə Azərbaycan saatı xalqa nələri çatdıra bildi, nələri aşlaya bildi? Xahiş edirəm münasibətini. Xalqın ürəyindən keçənləri. Özünüz təqdim ediniz. Aydın. Bəli. Xalqın ürəyindən keçənləri, xalq həmişə qorxu içində yaşayıb. Hamı qorxur ki, bu söz desək bizi tutarlar, bu söz desək bizi əzərlər. İndi görürük ki, yox, sözü demək olar. Söz azadlığı həqiqətən də hardansa yayımlanır. Bir çox insanlar kimi biz də baxırıq. Mən şəxsən özümdə hər həftə baxıram verilişə. Çatdırmaq belə ki, ölkə ərazisində olan, ictimai vəziyyət barədə, ölkədə olan haqlı nə varsa sırf cəmiyyətə çatdırmağında mühüm rol oynayır. Mən şəxsən öz vətəndaş kimi bunu ürəkdən deyə bilirəm. Azərbaycan saatına biz səbirsizlə 6-cı və bazar günü səbirsizlə gözləyirik. Bir təkcə biz yox, bütün Azərbaycan xalqı gözləyir. Yeganə kanaldır ki, haqq, ədalət o kanaldadır. Arzum budur ki, Azərbaycanda belə yeni kanallar açılsın. Millətimizin o haqqı, ədalətə çatdıran yeganə kanalların biridir. Sizə bir sualla müraciət etmək istəyirəm. Türkiyədən yayımlanan, görürəm, hal-hazırda da həmin proqrama baxırsınız, Azərbaycan saatı proqramına. Baxırsınızmı, rayonda nətərdir ona münasibət? Çox gözəl. Çünki
Azərbaycanda çox kanallar var. Ancaq hamısı eyni rəngdə, eyni fikrin daşıyıcılarıdır. Fərqli fikirlərə heç biri yaxın bulanmır. Ancaq elə bil ki, bu Media TV, Azərbaycan saatı qaranlıqda bir işıqdır. Bir ildir fəaliyyət göstərir, çox gözəl, çox yaxşı, hamımız baxırıq, izləyirik, mütəmadi. Obyektiv xəbərləri elə bu televiziyadan ola bilirik. Bu millətin az da olsa gözünü aça bilirlər. Hörmətli tamaşaçılar, biz yenidən yubiley belə deyək, buraxılışımızdan sonra yenidən Azərbaycanın bölgələrinə doğru istiqamətlənirik. Azərbaycan saatına vətəndaşlar ayrı-ayrı problemləri ilə bağlı müraciət edirlər və bu problemlərin əksəriyyəti insanların məişətinə mane olan hakimiyyət nümayəndələrindəndir və dövlətin bu qədər acizləşib insanlarla bir-bir mübarizə aparması, onlara bir-bir zərbələr vurması əslində ürək ağrıdıcı bir mərhələyə gətirib çıxardıb vəziyyəti. Beləliklə, Göyçay rayonundan vətəndaş Azərbaycan saatına şikayət edib və onun şikayətində göstərilir ki, icra hakimiyyəti onun torpaq sahəsini əlindən alıb və vətəndaşı müflisləşdirib. Hətta özü üçün də təhlükələr yaradır. Beləliklə, vətəndaşı dinləyək və düşünək. Belə bir tali, aqibət bizi də gözləyirmi? Əliyev Seydəli Seydaoğlu, Göyçay rayon vətəndaşı. Cəmaata torpaq bölgüsü bölünəndə mənə də torpaq verildi və 2008-ci ildə mən xəbər tutdum ki, mənim saldığım torpaq sahəsində bağ saldığım torpağımı Mənsur Məmmədov satıb. Və bu məsələ ilə bağlı mən gəldim rayona, Mənsur icra hakimiyyə, Mənsur Məmmədova müraciət elədim. Mənsur Məmmədov mənim həyatyanı torpağımı Hacıyev Əsəd Bəşiroğluna satmış. Onlar mənə neçə dəfələrlə problemlər yaratdılar ki, sən bu torpağın adını çəkmə. Hətta məndən 60.000 dollar pul istədilər ki, mən bu torpağı qanunu olmağından ötəri 60.000 dollar versəm mənim sənədlərim düzdür. 60.000 dollar verməsəm sənədlərim düzdür. Mənim bu danışdıqlarım hər biri, əlimdə dəlilim var, əsasım var, sənətim var. Onların danışığını yazmışam, 60.000 dollar pul istəməyini yazmışam. Hacıyev Əsədlə, Mənsur Məmmədovun bacanaq olmağı, qohumluq əlaqələri olmağına, bütün bu sənədlərin heç bir rolu olmadı. Halbuki qanuni sənədlərdir. Məni evimi yandırmaqla hədələyirlər. Mən hansı zəmanədir? Mən üzümü hörmətli prezidentimizə tutub, hörmətli prezidentimizdən kömək istəyirəm. Neçə dəfələrlə 52 dəfə telegrama vurmuşam. Bütün çeklərim, sənədlərim, əsaslarım var. Mən telegrama vurandan bir gün, 2 gün sonra Mənsur Məmmədov məni çağırıb ki, telegramı sənin pulun qutaracaq nə vaxtsa. Pulun qutaracaq, ondan sonra nə edirsən? Mənsur müəllim öz qohumlarına, Nəqliyyat Nazirinə arxain olaraq bu haqsızlıqları, saymamazlıqları ancaq Nəqliyyat Nazirinə arxain olaraq eləyir. Bütün şəraiti özü üçün qurur. Amma biz kasıbları heç bir gün ağlamır. Hörmətli tamaşaçılar, Bakının mərkəzindəki problemlər əlbəttə əyalətlərdə də var. Əyalətdəki problemlər isə mərkəzdən fərqli olaraq daha qabarıq şəkildədir. Çünki insanlar hakimiyyət orqanlarının zirvəsinə elə də əlləri çatmır və yaxud da ki, ictimai nəzarət o qədər zəifdir ki, regionlarda hakimiyyətin nümayəndələrin öz başlandıqları daha geniş şəkildə vüsət alır. Bununla yanaşı həm də bəzi bölgələrimiz var ki, orada ümumiyyətlə obyektiv bir mənzərə, yəni həyat şəraitinin çətinliyi gözdən qaçmır. Qazax da belə bölgələrimizdən biridir. Çünki Qazax həm Ermənistanla sərhəddədir, eyni zamanda Azərbaycanın elə ucqar nöqtələrindəndir ki, orada həyat bir qədər əlçatmaz arzuya çevrilib. Beləliklə, Qazaxlıların problemləri nədir və Azərbaycan regionlarında hansı xırda məsələlər həllini tapsa, insanlarımızın həyatı bir qədər yüngülləşər, qazara çevrilirik. Azərbaycan saatının çəkiliş qrupu ötən həftə Qazax rayonunun döyüş bölgəsindəki Əskipara kəndində oldu. Heyətimizin ora getməsinə səbəb Əskiparalıların üzləşdiyi ağır sosial problemlər idi. Məlumat üçün bildirək ki, Əskipara ağır döyüşlər görən kəndlərdəndir. Erməni silahlı qüvvələri bu kəndi işğal etsə də, sonradan qoşunlarımız onu geri qaytarıb.
Hazırda kənd 3 bir yandan düşmən əhatəsindədir. Az qala hər gün kənd güllə səsləri, atışma eşidir. Amma kəndliləri müharibə təhlükəsindən daha çox baxımsızlıq, ağır sosial həyat sıxır. Azərbaycan Saatına danışan kənd sakinləri dövlətin onlara ayırdığı vəsaiti, yardımı kənd icra nümayəndəsi Elman Nəsibovun mənimsədiyini iddia etdilər. Onlar bildirirlər ki, Elman Nəsibov deyilən bu şəxs Azəryol Dövlət Servisinin rəhbəri Cavid Qurbanovun adamıdır. Nəsibov şikayətçi kəndliləri Cavid Qurbanovun adı ilə həm də hədələyir. Əskiparalılar daha çox onlara ünvanlı sosial yardımın verilmədiyindən və evlərinin bərpası zamanı ayrı-seçkili ilə üzləşməsindən şikayətləniblər. Mən Cəfərov İsmət Ayvazoğlu Qazax rayonunun Quşcarim kəndində yaşayıram. Mənim özümün kəndin başında ev var. Yəni ev qəza vəziyyətində olduğu üçün, içərisində yaşanılası olmadığı üçün mən başqasının evində yaşayıram. İndi ev yiyəsi də məni evdən çıxardır. Mən də Qazax rayon icra hakimiyyətinə getdim, dedim, dedilər ki, bizdə hələ belə təşəbbüs irəli sürülməyib. İndi də qalmışam bax onun evində. Fevral ayının 3 günü üstündən qar tökə-tökə neçə illərlə içində yaşanmayan evdə mən gəldim, burada yaşayıram. İndi yaşadığınız ev özündür? Xeyr, yaşadığım ev özümün deyil. Yəni mən bu qışı belə nə tərdiyimdə bax Allaha and olsun bir qapsız, ədyal pərdə tutulmuş bir evdə yaşamışam. Uşağın biri gözdən şikəstdir. Yəni hər 6 aydan bir Bakıya bu özəl klinikadır, Medilaz oraya həkimə gedəsdir. Amma 8-ci aydır ki, mən hələ bunu həkimə apara bilmirəm. Niyə görə apara bilmirsiniz? İmkanım yoxdur, apara bilmirəm. Mən elə olub ki, bax bu qapıdan içəri girəndə qabağıma yürüb ki, ata bə biz nə yeyək? Allah'ın da olsun dala qayıtmışam. Ağlaya-ağlaya qayıtmışam dala. İmkan, heç yerdən mən bir qəpik pul almıram. Ya gedib oğurluq meyləməliyəm, nə qayırmalıyam, mən başım çıxmayım. Kim yaşayır? 5 gündür ya da ağ gün, nəfəsim çıxmamış dedim. 5 gün böyüdə mən yaşayam. Ayağımı da adam yatam. Mən öləndən sonra nə edirəm? Gözüm seçmir, əlim tutmur. Məni gecə bu palçıqda bu çıxar, bir əlimdən tutur, gecə işlikdə palçıqda qalıram. Eliyevə bədir. Problemimiz nədən ibarətdir? Problemimiz bir evimiz şifiri. Bax belə gözüm baxır. Evimə, simendi, daşı, bax belə yaratır. Qəzalı vəziyyətdə deyirik. Bax, bu qədərlə 5 nəfər aylıyıq. 1 manat bir yerdən almayır, bir mənim pensiyamdır. Onunla bu qədər ayla xeyirdir, şəhərdir, bax nə qayırmaq. Kimə müraciət edirsiniz düzəltmək üçün? Eləmişəm, 3 dəfə bəlkə getmişəm, heç bir də sayan yoxdur. Nə deyirlər? Elə düzəldərik, heç nə deyir. Nə qədər vaxtdır bu eviniz bu vəziyyətdədir? Elə müharibədən belə tof da düşüb. Yan çıxdı, xuduna qədər də yarılıb. Qoydu gördük, nə qayrıq. Hörmətli tamaşaçılar, düz bir ildən sonra Azərbaycan Saatı proqramının daha bir buraxılışı, yəni yubiley buraxılışı başa çatdı. Azərbaycan Saatı sizin gələcəyiniz və firavanlığınız uğrunda mübarizə aparan insanların ideya və düşüncələri ilə, iradəsi ilə, çabaları ilə ortaya çıxmış bir proqramdır. Sizin dəstəyinizlə isə yaşayır və Azərbaycan insanının bu proqrama verdiyi dəstək Azərbaycan insanının demokratiyaya, firavanlığa, ədalətə, haqqa inamının göstəricisidir və bu inam o qədər güclüdür ki və bu inam o qədər sarsılmazdır ki, biz bu proseslərin mütləq və mütləq xoş nəticələrlə sonuçlanacağını bilirik. Bu məramla da, bu sevinclə də, bu sevgi ilə də sizlə ayrılırıq. Sağ olun, sağlıqla qalın, bizi izləməyi və izlətdirməyi unutmayın. Biz həqiqətin yeganə ekranıyıq. Beləliklə, demokratik və firavan Azərbaycan bizim şüarımız deyil, bizim birlikdə haqqımızdır. Sağ olun, sağlıqla qalın.